Biz de danışırıq şəxsiz cümlelerden. Şəxsiz cümleler daha çok rast gelen ve testte bununla bağlı daha çok söz oynanan cümledir. Ve biz daha çok burada səhv edirik. Ona göre dikkatli olun, ben bazı ipuclarını vereceğim ki siz orada problem yaşayacaksınız. Aydın mı? Demek ki şəxsiz cümleler. Şəxsiz cümle o demektir ki, burada mübtəda yoxdur, mübtəda olmur. Ya da sen istesen de onu bərpa edə bilmirsin. Mübtəda olmur, bərpa etmək de mümkün deyil. Bərpa etmək mümkün deyil. Mümkün deyil. Şəxsiz cümlelerin xəbəri olur üçüncü şəxsin təkində. Dikkat edin. Biz şəxsi cümlələr necə rast gəlirik? Birinci, yazıya gəlirsə, biz feil bölməsində sizdən keçmişdik. Şəxsiz növ feillər. Yadımızdadır, bəli. Şəxsiz feillərlə formalaşa bilər. Şəxsiz feillər. Məsələn, bu sözlər baxıldı, aynəmin əməl edildi, diqqət yetirildi və s. və ilaxır. Hamısını yazmaq fikrim yoxdur. Yəni, şəxsiz feilləri bilənlər bilir ki, bunlar şəxsi cümlə olurlar. Məsələn, nümunə yazıraq. Deyirik ki, ərizəyə baxıldı. Baxıldı. Mübtədan fikirləşə bilərəm. Nə baxıldı olur? Nəyəni qarışdırmıyor? Nə o mübtədan sual deyil. Biz kimlə hara sualla danışırıq? Nə baxıldı deyə bilmiyorum. Deməli, bu şəxsi cümlə. Ümumiyyətlə, şəxsi cümləni işləməyin ən gözəl yolu, baxın, söyləyəm. Əgər testə sizə desələr ki, şəxsi cümləni göstərir, heç o cümləni oxumağa ehtiyac yoxdur. Sadəcə xəbərə baxın, özünüzə mübtəda uydurmağa çalışın. Əgər mübtəda uydura bilmirsənsə, demək şəxsi cümlə olur. Fikrim çatdı mı? Yəni şəxsi cümləni göstərən deyə testinin cavabını belə tapırsınız ki, vaxt qazanasınız. Xəbəri oxuyun, özünüzdən uydurun, cümləni oxumağa ehtiyac yoxdur. İkincisi, bəzi frazeoloji birləşmələrlə qısa-qısa yazın. Bəzi, baxın, hər frazeoloji birləşmə ilə yaranmır. O demək deyil, harda frazeoloji birləşmə varsa şəxsi cümlə var. Bəzi frazeoloji birləşmələrlə formalaşa bilər. Məsələn, acığı tutdu, acığı tutdu, zəhləm gedir, nəmin, xoşum gəlir və s. və ilaxır. Yenə deyirəm, ən bəzi forması ona mübtədə fikirləşməyə çalışın. Bir də bununla nəqiyyatda olun. Baxın, yazıram bura ki, bir xoşum gəlir yazıram. İndi təbii ki, düşən cümlə belə qısa olmur da. Mən frazeoloji birləşmə, tərkibcə parçalama, xoşum gəlir. Mübtədə fikirləşin buna. Yox, yox, mənim mübtədə ola bilməz. Mən, sən, bax bunlar. Olmur, mübtədə fikirləşmə olmur. Görürsünüz, kimlə harası olun. Amma, baxın, yenə deyirəm, təsəvvür edin uzun cümlə, imtahan həyəcanı, göz yaddaşına güvənən adam. Bir dənə bura əlavə edirəm, baxın görün vəziyyət üzə dəyişir. Gördünüz? Bax amandır belə məqamlarda diqqətli olacaqsan. Gözü bax bir dənə sayt əlavə oldu bura. Cümlə döndü oldu müəyyən şəxsi cümlə. Bax indi fikirləşə bilərəm. Xoşuma gəlir. Mən kitab. Amma adı buradan silim. Sağ ol. Olur şəxsi cümlə. Ona görə də göz yaddaşına çox da güvənməyin. Yenə deyirəm uzun cümlə ola bilər bu. Və yaxud da ki frazeoloji birləşmə sənin söz salına bilər. Ona görə diqqətli olun. Bu, bundan şübhələndim. Hamısını yazmadım. Demək, üçüncüsü, belə deyək, bəzi ismi xəbərlər. Bəzi sadə ismi xəbərlər. İsmi xəbərlər. Adətən, adətən. Bu ismi xəbərlərdə ya dır-dört variant olur, ya idi olur, ya imiş olur, və yaxud bunların inkarı olan deyil olur və s. və ilə. Baxın bura, gecdir. Mübtədə fikirləşin. Mümkün deyil. Görürsünüz. Və yaxud da ki, qarışıqlıqdır. Və yaxud, inkarda verir. Sakitlik deyil. Sakitlikdir və yaxud sakitlik deyil. Mübtədə fikirləşmək olmur. Sonra, dördüncüsü. Bəzi mürəkkəb xəbərlər. Bu, adətən ismi birləşmələrin filan olur. Mürəkkəb xəbərlər. Yenə də, orada da həmçinin bax, bu vəziyyət olur. Ya dört variant, ya idi, ya imiş, ya deyil. Bax bunlarla, diqqətli olun belə məqamlarda da. Məsələn, payızın ortaları idi. Ortaları idi. Bilirik ki, ismi birləşmələr, üçüncü növdə bir parçalandır. Bir yerdə xəbər götürürsən,
Fikirləşin görün miqdarı. Bayaq deyirəm ki, ay günü, ay günü qayğılı günləridir. Xəbər, fikirləşin miqdarı alınır. Görsünüz. Bunlar nə olur? Şəxsiz cümlələr olur. Bunlar da qeyd edirik.